Müəllimlər həmişə ictimaiyyətdə ehtiram qazanmışlar və buna nail olmuşlar. Müəllim adı şərəfli addır. Vətəninə, xalqına bağlı olan hər bir qədir bilən adam müəllimini həmişə qəlbində saxlayır. Onu daim hörmətlə yad edir. Heydər Əliyev, Azərbaycan xalqının ümummilli lideri. Şəri rayonunun Muğalını kənd anorta məktəbinin tarix müəllimi Mir Hüseyin Seydov haqqında söhbət açmaq istərdik. Onu hamı bacarıqlı, qabiliyyətli, istedadlı, ən əsası uşaqlara yüksək səviyyədə ilim, bilik verməyi bacaran müəllim kimi tanıyıblar. Mir Hüseyin müəllimin özünə məxsus tədris üsulu sayəsində həmişə yüksək nəticələrə nail olublar. Onun dərs edib uşaqlar hər il onun ixtisası üzrə müxtəlif ali məktəblərə qəbul olunardı. Bu qabaqçıl təhsil işçisinin həyat yoluna bir nəzər salmaqda məqsədimiz onun necə bir pedaqoq olmasından ibarətdir. Baxmayaraq ki, bu gün Mir Hüseyin müəllim onu sevənlərin arasında deyil, o haqqın dərgahına qoşub. Amma gör-götür dünyasıdır və deyilənlərdən isə nə isə əldə etmək olar. O çox tələbkeş, xeyirxah bir insan idi. Mən 1976-cı ildən ilk dəfə müəllim işləyən vaxtı onun direktor işlədiyi məktəbə təyin olmuşdum. Bu insanın qəlbində, ürəyində o qədər böyük xeyirxahlıqlar, yaxşılıqlar var idi ki, o dünyasını dəyişənə qədər bitib tükənmədi. İndi bu gün də onu xatırlayanda tək mən yox, hamı xoş sözlərlə, xoş fikirlərlə onu xatırlayır. Müsəm Ağlayın gözəl təhsil işçisi idi. Məktəb işini, marif işini çox gözəl bilirdi. Mənim bildiyimə görə bu kənddə ilk məktəbin əsasını Mürsəl müəllim qoymuşdu. Kəndin mərkəzində iki balaca otaqda deyirlər ki, o bütün kəndin uşaqlarını yığıb, birdən dördə qədər onlara təhsil verib, dördüncü sinif təşkil edə bilmişdi. İbtidai sinif təşkil edə bilmişdi. Sonra böyük çətinliklərlə, böyük deyək ki, əziyyətlərlə 8-ci sinifi təşkil eləyə bildi. Mürsəl müəllim öz işinin gözəl ustası olmaqla bərabər həm də yaxşı ailə başçısı idi. Onun övladlarının hamısı özünə layiq övladlardır. Təhsilə, elmə marağı o qədər güclü idi ki, o bütün övladlarını müəllim görmək istədi. Təkcə balaca oğlundan başqa oğlanları, qızları, hətta gəlinləri belə məlum vəzifəsini daşıyır. Bu şərəfli peşənin öhdəsindən özündə layiqincə gəlirlər. Mürsəl müəllim hər bir kollektivin üzvünə canla başla yaxınlaşan, onun problemlərini həll edən, qayğısına qalan bir insan idi. Mir Hüseyin Seydov 1930-cu ildə Şərur rayonunun Muğanlı kəndində bir kolxoz ailəsində anadan olub. Orta təhsilini başa vurduqdan sonra o vaxtı 2 illik Naxçıvan müəllimlər institutuna daxil olur. Onun oxumağa həvəsi yenidən ali təhsil almağa aparır. Beləliklə, Azərbaycan Pedaqoji İnstitutunun tarix fakültəsinə qəbul olunur və tələbə adını qazanır. Ali məktəbi bitirdikdən sonra öz doğma kəndində müəllim kimi əməl fəaliyyətinə başlayır. Elə o gündən təqadə buraxılana qədər bir pedaqoq kimi əlindən gələni əsirgənir. Mir Hüseyin müəllim 45 ildən çox ömrünü gənc nəslin təlim tərbiyəsinə həsr edib. Mir Hüseyin Seydov ham üçün əsil müəllim, yeni işçi, pedaqoq, dərs iş müəllifi, qayğıkeş ata, yaxşı yoldaş kimi bu gün yad olunur. Mir Hüseyin müəllim məktəbdə dərs deməklə kifayətlənməzdi. Təhsilimizə yenilik gətirmək üçün mütəmadi olaraq qəzet və jurnallarda məqalələrlə çıxış edərdi. Onun o kirpə məqalələri Respublika mətbuatında oxucuların görüşünə gələrdi. Qabaqçıl müəllimlər adlı kitabı da çap olunmuşdu. Mir Hüseyin Seydov, müasir dərsdə verilən tələblər və ondan istifadə adlı bulletini demək olar ki, bütün müəllimlərin dərs proqramına çevrilmişdi. Mir Hüseyin Seydov deyəndə biz gözümüzün qarşısına nurlu pedaqoq, sadə, səmimi, gözəl insan, qayğıkeş yata gəlir. Mir Hüseyin müəllim həqiqətən belə bir insan olur. Tərbiyə xidməti başa vurduqdan sonra Mir Hüseyin müəllim yenidən doğma kəndə qayıdır. Və kəndə qayıdarkən fikirləşir ki, bu kənddə məktəb olmur. Və Mir Hüseyin müəllim
çox əzab əziyyətlərlə o vaxt kolxoz deyirlər, kolxozun sədri ilə danışır və kətdə iki sinifdən ibarət otaq tikdirir, kərpistən. Və bu sinif otaqları hazır olmaq sonra 54-cü ildə kətdə ilk dəfə onun təşəbbüsü ilə iftihar məktəb atılır. O vaxt şagird sayı az olduğuna görə iftihar siniflər kompleks siniflər olur. Yəni, bir üçüncü sinifdə bir komplekt, iki dördüncü sinifdə bir komplekt olur. Müsün müəllim, başqa kətdən gətirilən bir müəllimlə 3 il məktəbdə müəllim işləyir. 3 ildən sonra Müsün müəllim sinif müəlliməsi, Kübra müəllimə ilə ailə həyatı vurur. Ondan sonra 67-ci ilə qədər ibtidai sinifdə həyat yoldaşı ilə birlikdə bu kəlimin fidan balalarına dərs deyir. Müsün Seyidov təkcə müəllimlik fəaliyyəti ilə kifayətlənmirdi. O elə 55-ci ildə qiyabı yolla Azərbaycan Pedagoji Müslümə sənətlərini verir və qiyabı yolla oranın tarix fakültəsini dəkdirir. Müslüm müəllim iqtidai sinifdə müəllim işlədiyi dövrdə onun maliyyətləri saatlarla saysam bəlkə də kifayət eləməz. Azərbaycan mən bəzi şeyləri yaratmaq istəyirəm. Müsün müəllim bu ilə ərzində Müsün müəllim bütün konferanslarda ümumiyyətlə Azərbaycan səviyyəsində olan elmi praktik konferanslarda həmişə mövzələrlə çıxış edirdi. Eyni zamanda Müsün müəllimin o dövr iqtidai siniflərlə bağlı yazdığı elmi metodiki pedagoji məqalələr dövrü mətbuatlarda tez hesab olunardı. Və Müsün müəllim şagirdlərlə həmin dövrdə müşahidə aparardı. O vaxt mən özüm də 57-ci ildə birinci sinifə getmişəm. Yəni 4 il Müsün müəllimin şagirdi olmuşam. Bir dəfə Təhsil Naziri Mehdizadə akademik həmin elmi praktik konferansının iştirakçısı olur. Onun mövzəsindən sonra o Müsün müəllimin çıxışını çox bəyənir. Hətta o yox, orada bir sıra alimlə dövrün tanınmış professorları, Vəlixanlı, Yəhya Kərimov və s. Müsün müəllim haqqında çox yüksək fikirdə oldu. Və ondan əvvəl Müsün müəllim Lifetsk şəhərində 2 aylıq iqtidai siniflərin kursundan keçmişdi. Və həmin vaxt akademik Mehdizadə Naxçıvan Təhsil Naziri Məmməd Bektaşiyə zəng edir, deyir ki, bəs Lifetskiyə iqtidai sinif müəllimlərini praktikaya göndərmək, təcrübəyə göndərmək mənə elə gəlir ki, lazımdır. Bundan sonra əgər iqtidai sinif müəllimlərini təcrübəyə göndərirsə, Şəhri rayonunun Uzuqar şəhərində olan Muamili İqtidai Məktəbində Müsün müəllimin yanına göndərmək kifayətdir. Yəni, bunu akademik Mehdizadə deyir. Yəni, bu rəsmi sənət də var. Və Müsün müəllim dedim ki, çox yenilikçi bir pedagog idi. Hüseyin müəllim bir müəllim kimi müəllim həyatımda bir çox müəllimlərdə müəllimlər içərisində ən yaxşısılarından birisi idi. Hətta ibtidai təhsili mənə öyrədən oğlu sürətli xətti yazmağı mənə öyrədi, əlimdən tutmağı öyrədi və həm də mənim sinif rəhbərim oğlu. Hüseyn müəllimdən biz həm elmi öyrənirdi, həm də tərbiyə alırdı. O həmşə deyərdi ki, sənətlərin içərisində ən hörmətlisi həkimlik və müəllimlikdir. Fəaliyyə ilə gətirdi ki, mən də gedib həkim sənətini seçdim və 40 ildən artıqdır ki, bu tibb sahəsində işləyirəm. Həyatımda qazandığım nə varsa elmdə, tibbdə ancaq Mürsəyin müəllimə borcluyam. Mürsəyin müəllim bizim kəndimizin həm də böyük səviyyəli ziyalısı idi. Hamı istəyərdi ki, müəyyən dərəcədə onu oxşasın. Mən də çalışmışam ki, həyatda
bəzi şeyləri özüm davranışımda, həyatımda, ailəmdə, işimdə özüm onu oxşuyum. Bu cəhətdən intizamlı olmaq, nizamlı olmaq, tərbiyəli olmaq, bunları biz ondan öyrənmişik. Hüseyn mənim, həm də mənim atamın dostu və qohumu, onun qohumluğu, dostluğu da öyrənmişik. Mən əgər həyatda daha çox dost sahibi olmuşamsa, yenə Hüseyn mənimə qoşlayam. Mirsin Seydov əsl təhsil işçisidir. Həmişə onun bir məqsədi olmuşdur. Yalnız təhsilə yenilik gətirmək. Onu ibtidai siniflər üçün nəşr olmuş müşahidə gündəliyi Maarif Nəşriyyatı tərəfindən tələbat çox olduğu üçün 6 dəfə çap olunmuşdur. Qəlbindən və simasından həmişə nur yağan Mirsin Seydov pedagoji işi bəyənlərək onu 1983-cü ildə Şərur rayon təhsil şöbəsinə müdür təyin edirlər. İşlədiyi illər ərzində məktəblərdəki qabaqçı müəllimlərin pedagoji təcrübələrini öyrənilib, yayılmasının vaxt aşırı müxtəlif tədbirlərin təqdim olunmasını təşkil edərdi. Bu işə birbaşa rəhbərlik etməklə metod kabineti, təkmilləşdirmə institutu və digər istimai metodistləri də bu işə cəlb edərdi. Mən 1961-ci ildə Muğanlı kənd 4 illik ibtidai sinifin 1-ci sinifinə daxil oldum. Hüseyn Seydov mənə 1-ci sinifdə dərs deyirdi. O həmin illərdən demək məktəbə müəllim kimi həm də direktor kimi təyin olunmuşdu. O dərs dediyi müddətdə bütün uşaqların qayğısına qalırdı. Biz də bir şagird kimi, balaca uşaq kimi onu o qədər çox sevirdik ki, ona bütün sinifin uşaqların qayğısı çox böyük idi, çox sevirdik. O bir günləri məktəbdə dövlət tərəfindən paltarlar verilmişdi. O kasıb ailənin uşaqlara, atasını, valideynini itirən uşaqlara paltar paylayırdı. O cümlədən o şal oymalar vardı, onlar birini də mənə gətirib vermişdi. O qədər sevinirdi ki, onun o paltar bizə verdiyinə görə. Demək, o işlədiyi müddətdə, ibtidai sinifin, 4-cü sinifində işlədiyi müddətdən sonra, bir neçə ildən sonra 8-cilik məktəb onun təşəbbüsü ilə açıldı. Biz Alçar məktəbinə getmişdik. Oradan yenidən qayıtdıq, həmin məktəbin 8-ci sinifdə oxuduq. Bizə tarix fənnini deyirdi, özü də çox belə təmannasız, səmimi, ürəkdən uşaqlara çatdırırdı mövzunu. Dərindən bilin, uşaqlara çatdırırdı. Sonra ondan biri, iki il sonra da, üç il sonra da onun təşəbbüsü ilə, yenə Hüseyn Seydovun təşəbbüsü ilə orta məktəb açıldı. Biz orta məktəbi oxuyan dövrdə o bütün valideynlərlə söhbət edirdi. O qədər səmimi idi, o qədər qayğı keşiydi, o qədər belə yaxın idi. Atam Hüseyn müəllim 5 övlad atası olubdur. O övladlarının hamısını düzgün formada tərbiyə edibdi. Hamısına ədalətli olmaq, hamısına düz olmaq, sarıst olmaq, həyatı öz anının təri ilə yaşamaq tövsiyə edibdi. O adətən həm də ədalətli bir insan olubdur. Çatda, cəmiyyətdə, müxtəlis müqadda onun böyük hörmətə malik olubdur. O həmişə uşaqlarına tövsiyə edibdi ki, siz də mənim yolumu davam eləyin. O 5 övladlarından bir nəfər bacım, böyük bacım, o onun yolunu davam elətdirməyib, qalan hamısı ailədə olan bacım da, demək, qardaşım da müəllimlik peşəsində yerlənirlər. Bu müəllimlik peşəsində yerlənirlər və onun yolunu davam elətdirirlər. Onun göstərdiyi kimi ədalətli, insaflı, vicdanlı bir cəmiyyət üçün yararlı bir insanlar olurlar. Müəllimlik sənəti çox gözəl bir sənət, tamiz sənət olduğuna görə o bütün övladlarına bu müəllimliyə yerlənməyi göstərmişdir. Və bizim övladlarımız da atamın müəllimlik sənətinin davamçısıdır. O həmişə uşaqlara həyatda deyirdi ki, həmişə düz olun, ədalətli olun,
vicdanlı olun, daxili vicdanınız olsun. Həm atam yaxşı müəllim olmaqla, yaxşı da ailə başçısı olubdur. Məşriq islahatlarının həyata keçirilməsində əlindən gələni əsirgəməyən Mir Hüseyn müəllim var qüvvəsi ilə çalışırdı. Belə ki, rayon təhsil şöbəsinin müdiri işlədiyi illər ərzində köhnə məktəb binaları cari ildə əsaslı təmirinə şərait yaratmışdı. Bu xeyirxah işin nəticəsidir ki, Yengizə məktəbinin köhnə binası əsaslı təmir olunmuşdu. Cəlilcan kəndindəki Cəlil Məmmədquluzadənin dərs dediyi köhnə məktəb binası dramaturqa olan il məhəbbəti nəticəsində xatirə muzeyinə çevrilməsinə nail olmuşdu. Onun təşəbbüsü ilə 18 orta məktəbdə idman qurğuları, 6 məktəbdə Böyük Vətən müharibəsi iştirakçılarının xatirəsinə abidə uzatdırmışdır. Xalqına olan sonsuz məhəbbətin nəticəsidir ki, onun dövründə 12 məktəbdə zəngin tarixli yaşınaslıq müzeyi yaradılmışdır. Maarifpərvər insan kimi kamilləşən Mir Hüseyn Seyidov 26 məktəb, 6 uşaq bağçası onun təşəbbüsü ilə tikilib istifadəyə verilmişdir. Əsl maarifpərvər olmasının nəticəsidir ki, məktəblərdə 69 fizika riyaziyyat, 48 tədris imtahanı quraşdırılıb, şagirdlərin istifadəsinə verilmişdir. Onu da qeyd etmək istərdir ki, işlədiyi müddət ərzində orta məktəblərin sayı 37-dən 48-ə, bir növbəli məktəblərin sayı isə 25-dən 45-ə çatdırılmışdır. Kəndin ibtidai məktəbinin olması ilə heç bir razılaşa bilmirdi. Çünki bu kənddən uşaqlar ali təhsillər arasında çoxlu müəllimlər yetişmişdi, bu müəllimlər başqa kəndlərdə dərs deyirdi. Ona görə Hüseyn müəllim yenə onun təşəbbüsü ilə 67-ci ildə 8 sinif otağı tikilir və ibtidai məktəb 8-ci məktəbə çevrilir. Hüseyn müəllim bununla da kifayətlənmir. Və o, sonralar kənd cavanlarının iştirakı ilə, yəni Hüseyn müəllimi hər bir gənc eşidirdi, hər bir uşaq eşidirdi. Onların, hətta valideynlər də çox yaxşı eşidirdi. Onların hamısının iştirakı ilə özləri 4 sinif otağı tikilir. Və 75-ci ildə məktəb orta məktəbə çevrildi. Onun təşəbbüsü ilə. Yəni o vaxt orta məktəb məsələsi çox çətin idi. Yəni bu oyda rayonda 30 nisə orta məktəb vardı. Amma Hüseyn müəllim böyük kətlər var idi. Böyük kətlərin qarşısında Hüseyn müəllimin tanınması, o yaxşı pedagog olması, onun respublika səviyyəsində tanınması yəni gətirib 75-ci ildə Muğamlı məktəbinin orta məktəbə çevrilməsinə səbəb oldu. Hüseyn müəllim orta məktəbdə daha doğrusu 8-ci məktəbdə keçəndə 67-ci ildə öz fəhmini təhsil etməyə başladı, yəni tarif fəhmini. Yəni 13 il iftihar sinif dərs deyən müəllim sonra öz fəhmini təhsil etməyə başladı. Və Hüseyn müəllim həqiqətən öz ixtisasını gözəl bilirdi. Hüseyn müəllim bir dəfə Respublika səviyyəli konfransda tarix fəhmindən müasir tələblərə müasir dərsə verilən tələbər mövzusunda çıxış eləmişdi. Onun çıxışı demək olar ki, bütün jurnallarda dərc olunmuşdu. Yəni, orta məktəbdə işlədiyi dövrdə də Hüseyn müəllim yenilisi bir müəllim kimi onun pedagoji, metodiki, elmi məqalələri Respublikanın müxtəlif qəzetlə jurnallarında dərc olunurdu. O vaxt Xalq Maarif Şöbəsi idi, Təhsil Şöbəsi idi. Orada bir haos hökm sürüldü, yəni Təhsil Şöbəsində vəziyyət çox pis idi. İdarə etməsi o qədər də yaxşı deyildi. Bu halda rayon partiya komitəsində mən də dərs müdürü kimi, Tərim Təqbəşi də deyilsin, müamir kimi, mən də orada işlək edirdim. Orada bütün məktəb direktorları işlək edirdi və orada direktorlara təşkil olundu ki, öz səhzdən qabaqsın bir məktəb direktorunu namizət verin, yəni elə bir məktəb direktor olsun ki, düz deyil, əslində, Börün Parti Komitəsinin bir inşaatı bu vaxt nəzərdə Hüseyn müəllim tutdular. Amma dedilər ki, bu direktorların özü seçdi. İnanın orada 10 nəfər direktor durdu, duran Hüseyn müəllim. İkinci bir təşrif olmadı ki, başqa bir adamın da namizətliyi olsun. Və yeşdirilişlə, bütün direktorların yeşdirilisəsi ilə Hüseyn müəllim Börün Şəhər Xalq Maarif Şöbəsinə, demək, Təhsil Şöbəsinə müdür təyin edir. Hüseyn müəllim müdür təyin olunandan sonra
İlk növbədə məktəblərin maddi-texniki bazasının möhkəmlənməsinə, məktəblərdə tədrisin keyfiyyətinin yüksəldilməsinə, gənc istedadların üzə çıxarılmasına, yararsız vəziyyətdə olan məktəblərin təmirinə, yeni məktəblərin tikişlərinə xüsusi diqqət edir. Təhsilə daimi yeniliklər gətirən, ona şöhrət qazandıran Hüseyn müəllim elə istəyirdi ki, müəllim ki, məktəbə qayıtsın. Çünki uşaqları dərs demək üçün çox darıxarmış. Belə deyərmiş, bilirsiniz, müəllim əlinə çanta alıb sinifə daxil olanda sənə dikilən gözlərin taliyi səni düşündürməlidir. Bax, buna müəllim deyərəm. O ilə bu minvalla da yenidən öz doğma məktəbinə müəllim kimi qayıdır. Mən bu gün onun yoxluğunu hələ indi də hiss eləmirəm. Hiss eləmirəm ki, o həyatda yoxdur. O çox ciddi, intizamlı adam idi. Buna baxmayaraq, onun zarafatları da xoş idi. Amma bu gün o həyatda yoxdur. Bu gün mən onun ruhu qarşısında baş əyirəm. Uşaqlara həmişə düzgün tərbiyə verib və uşaqları düz istiqamətdə yələndiribdir ki, halal çörək qazanın, halal çörək yeyin. Və yediyiniz halal çörəyin qadrını bilin. Dünyası dəyişənə qədər atam bizə həmişə məsləhət verib ki, düz olun, çalış olun, cəmiyyətdə yaxşıdır eləməyə çalışın, həmişə insanlara ədalətli yanaşın. Bununla bərabər həm anam da məllimə olubdur, Seyidova Kübra. Onun həyat yoldaşı olub, həmişə anama deyərdi ki, çalış həyatda hamıya yaxşılıq, elə yaxşılıq qalacaqdır. Yaxşılığın əvəzində yaxşılıq qazanarsan, pisliyin əvəzində pislik qazanarsan. Hər elədiyiniz bir iş üçün, yəni özünüzə hesabat verin. Mən bu işi görürəm, sababın nəticəsi nə tarılacaq? Bu hesabatı özünüzə versəz, siz pis işlərdən uzaqlaşarsınız. Həmçində eyni formada bu ailəni düzgün formada tərbiyə edib, ailəni gətirib, yetişdirib, bu səviyyə çıxartmışdı. Yəni, bu məhəllə, Muxtar Respublikada ondan yaşadığı müddətdə bir adam da belə tapılmazdı ki, ondan narazı olsun. Ya bir valideyn, övladlarından biri heç bir ondan narazı formada olmuyordu. Ailəyə çox düzgün, istiqamət çox düzgün tərbiyə vermiş və bu tərbiyə əsasında da bizi tərbiyə eləmişdi. Mirsən Seydovun əməyi dövlət tərəfindən dəfələrlə mükafatlandırılmışdır. Fəxri qəhrəmanlar döyüş nişanları ilə təltib olunmuşdur. Belə ki, Qırmızı Əməşvari Ordeni, Qabaqçıl Malib İşçisi, Qabaqçıl Malib Əlası döyüş nişanı, 2 dəfə Leylin Ordeni, Naxçıvan Muxtar Respublikasının 60 illiyi ilə bağlı döyüş nişanı, 2 dəfə Azərbaycan Respublikasının Maarif Xadimi döyüş nişanı, 2 dəfə Sosializm Yarışının döyüş nişanı ilə təltib olunmuşdur. 100-dən çox praktik ilmi məqalənin, 2 dərs vəsaitinin 40-dan çox o çirkin müəllifidir. O vaxtı o yeni çıxmış məktəblər qazanxana sistemi var idi. Onların çoxu sıradan çıxmışdı. Müslüm müəllimin hörməti, nüfuzu, şəxsi təşəbbüsçarlığı sahəsində onların qısa müddətdə hamısı aradan qaldırıldı. Bütün bunlar da Müslüm müəllimin əməyi əvəzidir. Müslüm müəllim tərzisin keyfiyyətindən, müəllim bayaqsalarladığım şeylərdən başqa, Müslüm müəllim o vaxtın qabaqsız ziyalılarının gübriklərinin keçirilməsində ilk şəfə Müslüm müəllim o adım aldı. Müslüm müəllim, məsələn, məktəblər var ki, onların 100 illiyi, 50 illiyi, Yeyizə məktəbinin 100 illiyi, mən özüm orada şək eləmişəm, 100 illiyin keçirilməsi ilk şəfə Müslüm müəllimin təşəbbüsüydü. Yəni, Müslüm müəllimin təşəbbüsü sahəsində, şərut təsirində mən sizə deyirəm, sifariş, yerləyiş çox yüksək səviyyədə oldu. Hətta Müslüm müəllimin əməyin nəsəsi idi ki, Şərq rayon təhsil şöbəsinin nəinki Respublikada artıq adı keçmiş SSR dövründə
Respublikanın, Respublikadan kənarda digər respublikadadır. Müsəl müəllimin şərt təhsil şöbəsinin işindən danışılırdı. Və ona görə də elə həmin dövrün Müsəl müəllim rəhbəri irəli dövrdə sistemin keçici qırmızı bayrağı şəhər orientasiya şöbəsinə verdi. Və Müsəl müəllim 89-cu ildə öz əzəsi ilə təhsil şöbəsinin müdürlüyəsində, yəni öz əzəsi ilə çıxdı, yoxsa Müsəl müəllimi heç kim çatmırdı. Və çıxandan sonra maraqlıdır ki, Müsəl müəllimə çox yerdə məktəb direktoru təşkil elədilər və o dedi ki, mən öz kəndində sıra müəllim işləyəcəm. Və kəndə gəldiyi gün mən açarları onun qarşısına qoydum və dedim ki, siz mənim müəllimim olubsunuz, direktorum olubsunuz. Ona görə də yəni bu, siz olan yerdə mən məktəb direktoru işləyə bilmərəm. Və o mənə dedi ki, mən sıralı müəllim işləyəcəm, mənim 60-a yaxın yaşım var. Dedi və mən bu 6 ildə sizin necə direktor olduğunuzu mən şahidi olmuşam. Və mənim sevinirəm ki, mənim şagirdim məndən gəlgidir. Çox sevinirəm. Müsəl müəllim, mən inanıram ki, bu kəndin tarixində elə bir iz qoyur ki, o daima bu kəndin və onu tanıyanların qəlbində əbədi yaşayır. Bu gəlin necə demli dünyanın keşməkeşliyini duyub, dərk edənlər bəşəriyyət tərəfindən sevilərək qəlblərdə daim yaşayırlar. Həssas qəlbi, incə duyğulu, geniş təfəkkürə malik olan vətənin xalqını dərin məhəbbətlə sevən, elinin obasının qeyrətini çəkən bu incə hissləri ürəyində iz dünyasını yaşatmağı bacaranlara nəsib olur. Həyat duyğuları, ülvi bəşəri dəyərləri, sevgi müqəddəsliyini, vətən məhəbbətini poetik dillə qələmə almaq müəllifdən başqalarına nəsib olmayan yaşantılar tələb edir və Allah sevgisi olan bu deyilənləri özündə cəmləşdirənlər həyatın müxtəlif sferalarına nüfuz etməyi bacarır. Duyum, hiss etdiklərini söz-söz misra-misra başa salaraq bu dünyada özlərinə məxsus əbədi iz qoyurlar.